نجا قویدولار سنا کستیلر او باشنی الله تلار یرستن کربلانن داشنی کربلانن داشنی کوفه اهلی گندردی جان حسین ناملر قافلة چخار يولا بالملر سنون اولار رسول الله ديبتي كربلا قانن دولار رسول الله بزده و بو مؤمن قرداشلار برالقتا امام حسين'in sevdası və istərlər İmam Hüseyin sevdasından, İmam Hüseyinin yoldan Allah Teala'ya ulaşsınlar. Və kədəlikə İmam Hüseyinin vəiyyəsi, ki dedi ələ, həlmin nasrın yansuruna əhləl beyt. İmanı o zamanda döylük ki, əhləl beytin nusrat edək, İmam Hüseyinin nusrat edək. Və bu vaxtda istər bizdən nusrat edək özlərini, əxlaqlarını alışağın və ülümlərini alışağın. Gəlmişik burada xizmət etməyə, bütün birindən onuna kimin xizmət edərik. موكب قروح على ما خزمة تاريخ يا مخ بايلاري كربلانن داشني ورمديلر حسينة بير قطرة سفورتان اخ دگن ده قلبنا جان حسين دشتي اضطان Qiyamətdən geçməzlər məhşər günü sıratdan Qiyamətdən geçməzlər məhşər günü İndi gəldik ki, daha fazla oğlu günbəgün İmam Hüseyin bərəkəti həmmə aləmin üstündədir Və İmam Hüseyin inşallah dua edərək bu qərə bulutu, bu Iraqın üstündən qabzası, millətimizi saxlasın İmam Hüseyinin xatirəsi Bizə məhküm qurruq İmam Hüseyinin xeyrinə, ölənə kimi də qalıqə özünü Biz hiç vazgeçmedik bu yolda. Nece koydular sana, kestiler o başını. Allah'tılar yer üstten, Kerbela'nın daşını. Kerbela'nın daşını. Hanı saqil ataşa, hanı igid alemdar. Han abis, han can, şehid oldu ansarlar. Lebbeyke ya Hüseyin, lebbeyke ya Hüseyin, lebbeyke ya Hüseyin. Aliyyul Ekber, noldu Qasim.